Salam aleykum dəyərli izləyicilər. Bugünkü qonağımız Gəncə şəhərindəndir. Oksibay Ətirşahın nümayəndəsi Toğrul bəy. Xoş gəlmisiniz Toğrul bəy. Xoş gördük Azad bəy. Məlumat verim ki, Oksibay Ətirşah bizimlə əməkdaşlıq eləyir və Oksibay Ətirşah haqqında məlumatı ötürmək istəyirəm Toğrul bəyə. Gəlmişəm ki, Ətirşahın yeni məhsulları ilə, yenilikləri ilə tanış olum və artıq biz 2 ildir ki, Ətirşahla əməkdaşlıq edirik. Ətirşahın ümumiyyətcə iş sistemi, keyfiyyəti bizi çox qane edir. Toğrul bəy, Oksibay Ətirşahda hansı xidmətlər var? Oksibay Ətirşah nəinki Gəncədə, artıq digər bölgələrdə də fəaliyyət göstərir. Ha, çox gözəl. Hansı məsələn Məsəl üçün bölgələrdə? Şəkidə filialımız var, Zaqatalada var, Bərdədə var, Şəmkirdə var. Məsələn çatdırılma xidməti və sair. Bəli, çatdırılmanı biz post vasitəsilə edirik. İstənilən hər bir rayonlara çatdırılmamız mövcuddur. Toğrul bəy, bir səmimi sual vermək istəyirəm sizə. Ətirşahla əməkdaşlıqdan razısınızmı və Ətirşah şirkəti sizdə hansı təəssüratları yaradıb? Əlbəttə, artıq biz illərdir ki, Ətirşahla əməkdaşlıq edirik və müştərilərin də geri dönüşündən məlum olur ki, Ətirşahın ətirləri çox keyfiyyətlidir. Çox sağ olun Toğrul bəy, vaxt ayırdınız, bizi ziyarət etdiniz. Siz sağ olun, xoş.